uşağın anadan olmasına görə verilən müavinət. Uşağın anadan olmasına görə bir dəfəlik müavinətin təyin edilməsi elektron qaydada həyata keçirilir. Uşaq üçün doğum haqqında şəhadətnamə alındığı gündən sonra Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mərkəzləşdirilmiş elektron informasiya sistemi tərəfindən Ədliyyə Nazirliyinin müvafiq informasiya sisteminə inteqrasiya şəraitində əldə olunan məlumat əsasında müavinət elektron qaydada təyin olunur. Bunun üçün valideynlərin hər hansı quruma müraciət və sənəd təqdim etmələrinə ehtiyac yoxdur. Bir dəfəlik müavinət uşağın anasına, ana olmadığıda və ya digər istisnalarda atasına təyin edilir və bu barədə həmçinin müavinəti hansı bankdan alacağı barədə valideynə SMS məlumat göndərilir. Bundan sonra valideyn şəxsiyyət vəsiqəsini təqdim etməklə müvafiq bankdan müavinəti ala bilir. SMS göndərilməsi üçün adına nömrə yoxdursa, vətəndaş məlumatı çağrı mərkəzi 142-dən, eləcə də dost mərkəzləri və ya Dövlət Sosial Müdafiə Fondunun yerli şöbəsindən əldə edə bilər.